Salam mənim oğlum ağa. Necəsən? Anan deyir ki, həmişə məktubun sonunda məni qeyd edirsən. Ona görə bu dəfə ilk öncə onun dediklərini sənə yazıram. Həmişəki kimi səndən çox nigarandı. Deyir, özünü soyuğa verməsin, özünü çox yormasın, yeməyinə də fikir versin. Deyir, kəş orada yanında olardım. İstədiyi yeməkləri, şahpulov, dolma, doğa, şəkərbura, paxlava və başqa milli mətbəximizin ləziz yeməklərindən pişirərdim. Balam da doyunca yeyərdi. Səni çoxlu-çoxlu öpür, sənin üçün çox darıxır, səni çox istəyir. Bacınla göndərdiyin hədiyyələr çox xoşumuza gəldi. Ən gözəl hədiyyə Zəhra xanımın bir jurnalist kimi ora gəlib, NASA-da işləyən azərbaycanlılar və sənin haqqında yazdığı məqalə və işlədiyi TV kanal üçün hazırladığı video reportaj bizi çox sevindirdi. Həm də dedi ki, NASA-da yeni layihədə mühəndis kimi Marsa ilk uçuşun olacaq. Səbirsizliklə o günü gözləyirik. Hə, oğlum, çox sevinirəm, çox qürurlanıram, fəxr edirəm səninlə. Yadında sən həmişə deyəndə ki, mən fəxr edirəm ki, mən azərbaycanlıyam, mən də deyərdim ki, mən də fəxr edirəm ki, sənin kimi övladım var. Mən səninlə həmişə fəxr etmişəm. Uşaqlıq illərini yadıma salanda sevinc göz yaşlarımı saxlaya bilmirəm. Kiçik yaşlarından yol polisinin gənc köməkçisi olanda, təlimçi kimi məktəblərdə təlim keçən zaman, Dövlət Kukla Teatrının səhnəsində cırtdan rolunu məharətlə oynayanda, Bakı Avropa Liseyində və Milli Aviasiya Akademiyasında oxuduğun illərdəki uğurların, müəllimlərin səni həmişə təriflədiyi zaman səninlə həmişə fəxr etmişəm. Bu uğurlarınla yanaşı, sənin mənimlə ata-oğul münasibəti ilə yanaşı, sənlə dost olmağımız məni çox vali edir. Sən mənim həm oğlum, həm də dostumsan. Hə, dostum, de görüm nə var, nə yox. Şəxsi həyatında necədir vəziyyət? Nəyə ehtiyacın var? Ata məsləhətinə, yoxsa dost məsləhətinə? Bilirsən də, mən həmişə sənin yanındayam. Sənə ata məsləhətim odur ki, işlərində möhkəm ol. Özgüvənini heç vaxt itirmə, biliklərini daim artır. Dost kimi yalnız onu deyə bilərəm ki, illərlə sənə danışdığım həyatı biliklərimi unutma. Bizdə hər şey yaxşıdır, bizdən nigaran qalma. Özündən müğayət ol. Səni çox sevirik, uğurlarına sevinirik. Yeni nailiyyətlərini səbirsizliklə gözləyirik. Öpürəm səni, görüşənə dək. Azərbaycan, Bakı şəhəri, martın 7-si, 2040-cı il. Əziz dostlar, təbii ki, bu bir xəyal məhsulu idi. Gələcəkdə atanın oğlu yazdığı bir məktub idi. Eylül və kitab evi nəşriyyatı BMT-nin təşkil etdiyi 15 may Beynəlxalq Ailə gününə bəxş etdiyi yeni bir layihəyə başlayıb. Bu layihənin adı Övladına Məktub yazdı. Bu layihə haqqında ətraflı məlumatı açıqlamada qoyduğumuz linklərdən baxa bilərsiniz və siz də bu layihədə iştirak edə bilərsiniz.